Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə yenidən Novruz xonçasının hazırlanmasını paylaşacağım. İzləyicilərimiz yeni suvenirlərin hazırlanmasını istəmişdi. Yəni, gildən deyil, başqa materiallarla Novruz suvenirləri istəmişdiniz. Çalışacağım hər dəfə xonçalarda başqa formada kiçik suvenirlər hazırlayayım. Məsələn, bu xonçamızda balaca quş yuvası hazırladım. Hər dəfə çalışacağım ki, fərqli modeldə nələrsə əlavə olaraq hazırlayayım ki, sizlər üçün yeni fikir olsun. Gil olmadan da başqa suvenirlər hazırlaya biləsiniz. Mənim səbətim odunlandı, kənar hissələri. Orta hissənin ölçüsünə uyğun olaraq öncədən çim kəstim və bu miniatürləri yerləşdirdim. Onu da deyim ki, miniatürlərin hazırlanmasını ayrıca olaraq paylaşmışam. Bu xurcunları istəsəniz özünüz hazırlaya bilərsiniz, parça alıb, yaxud da satışda hazır formada tək-tək satılır. İndi isə quş yuvasını hazırlamağa başlayıram. Əlimdə belə bir karton var. Öncədən hansı elektrik əşyasının qutusuydu saxlamışdım ki, quş yuvasında istifadə edeyim. Əlinizdə belə karton yoxdursa, özünüzdə sadə dairəvi formada kəsə bilərsiniz. İçəri hissəsinə belə bir hazır quş fiqurum var. Onu yerləşdirəcəm. Satışdan asanlıqla tapa bilərsiniz. Novruz öncəsi, demək olar ki, bütün mağazalarda Novruz suvenirləri asanlıqla tapılır. Ön hissəni daha maraqlı olması üçün çıxıntılı qoydum və üzərinə saman yerləşdirəcəm. Daha sonra yuvanın önünə 2 ədəd yumurta da qoyacağım. Onu da deyim ki, bu yumurtaları paket formada birlikdə sədərəkdən almışdım. Hal-hazırda mağazalarda rəngli yumurtalar da var. Sadəcə belə miniatürlərdə rəngli yumurtaya üstünlük vermirəm. Səbətimizə əlavə olaraq adi ağac budağı yerləşdirəcəm ki, quş yuvasını həmin hissəyə yapışdıracağım. Bu fiqurları oyuncaq mağazalarından asanlıqla əldə eləmək olar. Böyük ölçüsü də var, bundan da kiçik ölçülər var və belə bir milli heykəlim var.
dekorumuza uyğun olduğu üçün bunu yerləşdirəcəm. Bir əlində qarpız var, digərində yemiş tutub. Tam da meyvə tərəvəz mağazasının önünə uyğun bir heykəldir. Və səbətimizin kənarlarından belə bir milli lent yapışdıracağım. Daha sonra isə quş damına kiçik şəkillərim var. Onları yapışdıracağım. Bunları mən adi formada A4-də çıxardıb, üzərinə bir dəfə skoç çəkirəm ki, qaldıqca bu şəkillər bəzən solur, yəni rəngin parlaqlığını itirir. Ona görə bir dəfə üzərindən skoç çəkirəm. Daha sonra kəsib saxlayıram ki, belə kiçik dekorlarda lazım olur. Xonçamız bitdi, amma son olaraq artıq onu videoda göstərmədim, sadə bir formadır, kötü yerləşdirdim və onun üzərinə yapışdırdım heykəli. Düşündüm ki, belə daha gözəl görünər. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.